Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adıyla, Rəhman və Rəhim Allahın adıyla başlayırıq. Salamlayırıq siz əzizlərimizi. Xoş gördük deyirik ki, hər birinizə mübarək Ramazan ayının 30-cu günündə yetişdik Allahın ayının son gününə. Uca Allah lütf etdi. Bu ayı 30 gün qərar verdi ki, bəlkə onlar ki, bağışlana bilməyiblər, bu sonuncu gün onlar üçün bir fürsət olsun. Bu hər birimiz ola bilərik. Bu mən də ola bilərəm, sən də ola bilərsən, o da ola bilər. Hər kəs ola bilər, hər kəs bu son günü qənimət saymalıdır. Bu 30-cu gün Allah Taala ilə daha sıx əlaqə saxlayaq. Tövbələrimizi çoxaldaq, yalvarmalarımızı çoxaldaq və Allah Taaladan əgər Qədir gecələrində bağışlanmamışıqsa, bağışlanmaq istəyək. Allah Taaladan əf diləyək. Böyük bir ay əldən veririk və böyük rəhmət ayının sonundayıq. İmam Səccad əleyhissalam bu aydan vidalaşanda Allah Taala ilə söhbət etdiyi zaman sanki öz məhbubundan ayrılır Ramazan ayına, o qədər sevgi bağlayardı bütün Əhl-i Beyt əleyhissalam. Çünki Ramazanın necə böyük bir ay olduğunu, ilahi bir ay olduğunu, qüdsi, ülvi bir ay olduğunu onlar ismətlə, elmlə bilirdilər. Amma bizə öyrətdilər və biz də onlardan öyrəndiyimiz qədər fərqinə vardı bu ayın başqa aylardan üstün olmasına, bu ayın Allaha məxsus olmasına, bu ayın müsəlmanlar üçün əf, mərhəmət, tövbə qapısı olmasına ki, inşallah ümid varam bu son gündə eləyə bilək, daha artıq Allaha diqqətimizi çoxaldaq, daha artıq Allah Taala ilə münazatımızı etmiş olaq, dualarımızı etmiş olaq, istəklərimizi etmiş olaq, bu son gündə inşallah ürəyi sahibinə təhvil vermiş olaq. Amma mən istəyirəm bugün bayram abu havası yaradaq. Çünki Ramazan ayının son günündəyik və sabah artıq sizinlə deyilik. Bugün istəyirəm sabah üçün bir sıra proqramlardan söhbət açaq. Yəni, biz bugün oruç tutacaq, amma sabahçı gün bayram olduğu zaman nələri etməliyik? Və proqramımızın bugünkü sualı bundan ibarətdir ki, necə edək dini bayramlarda daha artıq şad olaq, əhval ruhiyyəmiz daha artıq yüksək olsun? Nə edək dini bayramları cəmiyyətimizdə böyük bir bayram kimi, sevincli, şad, təntənəli bir bayram kimi təqdim etmiş olaq. Ailəmiz bunu hiss etsin, övladlarımız hiss etsin, ətraf mühiti hiss etsin ki, bəli, bugün bayramdır. Bugün böyük bayramdır, misal üçün Ramazan bayramıdır, fitir bayramıdır və digər bayramlar. Bütün bayramlara aiddir əslində bizim bu sözümüz, amma xüsusi olaraq qarşıdan fitir bayramı gəldiyi üçün, Ramazan bayramı gəldiyi üçün mövzumuz daha artıq Ramazan bayramına aiddir. 30 gün ki, bugün 30-cu gündür. Bugün 30-cu günün orucunu tutacaq, sonra təntənə ilə bayram edəcəyik. Bayramda nə edək əhval ruhiyyəmiz güclü olsun, bayramı daha artıq dərk etmiş olaq. Bu haqda istəyirəm bizə cavablar göndərəsiniz. Amma hər halda ilk öncə bayramın nə olduğunu İmam Əli əleyhissalamın dilindən eşitmiş olaq, sonra sizlər üçün bayramda nələr etmək lazımdır, onu danışacağım. Həzrət Əli əleyhissalam bir cümlədə buyurur. Kullu yawmin la yu'səllahu fihi fəhvə əidun. Hər o gün ki, o gündə insan günah etməyə, pis iş görməyə, misal üçün yalan danışmaya, qeybət etməyə, kiminsə qəlbini sındırmaya, kiminsə haqqını pozmaya, kiməsə zülm etməyə, günah iş görməyə, o gün insan üçün bayramdır. İnşallah Allah Taala hər günümüzü bayram qərar versin. Ya Samedun, La ilahe
yetişdik son günə, hesablaşmaq gününə. Əslində bu gün Ramazan ayının 30-cu günündə insan eləyə bilər özü-özü ilə hesablaşsın, nəfsi ilə hesablaşsın. Mən bu 30 günü nə etdim? Oruç tutmaqdan əlavə öz üzərimdə, öz əxlaqımın üzərində, öz davranışlarımın üzərində nə qədər işlədim, nə qədər inkişaf edə bildim? Birinci gün tutduğum orucla 30-cu gün tutacağım orucun arasında nə kimi fərq var? Doğrudan mı ürəyimizi tapışırdıq Allaha? Doğrudan mı evdə daha artıq mehriban olduq? Uşaqlardan daha artıq mərhəmətli rəftar etdik, qonşularımıza daha artıq hörmət etdik, qohumlarımızla daha artıq əlaqəyə girdik, yalan artıq danışmırıq, artıq qeybət etmirik, artıq kimisə qəlbini sındırmırıq. Doğrudanmı bu inkişaflar oldu bizdə? Yoxsa yox, sadəcə ac qaldıq, susuz qaldıq. Başqa bir fərq olmadı, o zaman xüsran olar, o zaman zərər olar, ziyan olar, sadəcə aclıq, susuzluq qalar bizə. Əgər dəyişmədiksə, əgər paçlaşmadıqsa, əxlaqımız gözəlləşmədisə, ədəbimiz gözəlləşmədisə, evdə demədilərsə, hə bu bir ayda çox dəyişdin, doğrudan çox yaxşı insan oldun. Bunu bizə dostlarımız demədisə, yaxınlarımız demədisə, deməli bir az doğrudan zərərlər etmişik. Amma yox, əgər şükürlər olsun ki, əminəm hər birinizdə ciddi dəyişikliklər olub. Çünki Ramazan insanı dəyişdirir. Orucluq ay insanı dəyişdirir, insanı fikrə vadar edir, təfəkkürə vadar edir, düşüncəyə vadar edir və bu Ramazan ayında məxsusən insan düşünəndə ki, Allah Taala üçün oruc tuturam, Allah Taala üçün ibadət edib namaz qılıram, biraz daha artıq diqqətli olur. Hər halda biz 30-cu günün orucunu tutduqdan sonra ki, bu gün tutacağıq, fitir bayramı bizim üçün qarşıdan gələcək. Amma bu gün oruç tutduqdan sonra axşam olduğu zaman, qürub zamanı, azan zamanı artıq biz fitrə zəkatı çıxaracağıq. Fitrə zəkatı hər insan adam başına gündəlik yediyi xörəklərdən 3 kiloqram miqdarında İstər buğda olsun, istər düyü olsun, istər kişmiş olsun, evində o şeylərdən ki, daha artıq istifadə edirdi, adam başına 3 kiloqram ayırıb, onu zəkat fitrəsi üçün nəzərdə alacaq. Və əgər bir insan istəyirsə, bunu pul kimi hesablasın, bunu pul kimi də öz ölkəsinə görə, öz məntəqəsinə görə 3 kiloqram, misal üçün, buğdanın qiymətinə qədər edir, düyünün qiymətinə qədər edir, insan əlbəttə, o evdə nələr daha çox yeyilirsə onunla ölçülür. O hesabla zəkat fitrəsini ayırmalıdır. Bunu biz Azərbaycanla müqayisə etsək, hardasa 1 manat 20 qəpiyikdən başlayıb, 1 manat 50 qəpiyə qədər bir insan istəsə artıq da çıxarsa daha yaxşı. Nə qədər Allah yolunda insan eləyə bilər, ehsan etsin, xüsusilə belə bir zəkat fitrə ki, vacib bir əməldir. Nə gözəl ki, insan daha artıq vermək imkanı varsa Allah yolunda versin. Amma minimum həd 1 manat 20 qəpik, 30 qəpik ehtiyat etsək, nəzərdə tutmaq olar. Artıq maksimum həd üçün isə heç bir həd qoymaq olmaz. İnsan nə qədər istəsə, o qədər də verə bilər. Amma bayram günü olduğu zaman, günəş doğduqdan sonra, əlbəttə bu gün qeyd edim ki, 30-cu günün orucunu tuturuq, biz bayram günündən danışırıq. Günəş doğduqdan sonra insan iftar etdikdən sonra müstəhəbdir zəkat fitrəsini versin, sonra bayram namazına geçsin. Bayram namazını insan cəmaatla qılması daha müstəhəbdir, daha savabdır. Xüsusilə bayram namazında imam cəmaat tərəfindən İmam cəmaat tərəfindən oxunan dua ki, bayram namazının duasıdır, özünə görə müstəhəbdir, ona görə insan eləyə bilər bayram namazında olsun, həm cəmaat namazının savabını əldə etsin, həm də orada oxunan dualar ki, adətən normalda əziz möminlər bilmirlər, amma imam cəmaatlar buna hazırlaşırlar, oxuyurlar, savabını daha artıq aparmış olarlar. İstər-istəməz bayram namazına getdiyi zaman namazın da necə qılındığını öyrənəcəklər. İki rəkət sübh namazına bənzər, həm surədən sonra birinci rəkətdə 5 dəfə qunut və hər qunutdan öncə və sonra təkbirlər deyilir. İkinci rəkətdə 4 qunut və hər qunutdan öncə və sonra təkbirlər deyilir.
namaz qurtardıqdan sonra ümumiyyətlə Allahu Əkbər sədaları götürür və bu möhtəşəmliyi qoruyub saxlamaq bizim əlimizdədir və bizim vəzifəmizdir. Bayram namazı doğrudur, müstəhəb namazdır. İmam Zaman ağa gəldikdən sonra imam dövründə vacib namaz olur. Amma hər halda bu müstəhəb də olsa bu namazı bir özünə görə əzəməti var, möhtəşəmliyi var. Bu namazın möhtəşəmliyi müsəlmanların gücünü göstərir, müsəlmanların əzəmətini və birliyini, qardaşlığını göstərir. Namaza gedərkən ən gözəl paltarlarımızı geyinək, səliqəli şəkildə özümüzə baxaq çıxmamışdan öncə evdən güzgüdə bəzənək, ətirlərimizi vuraq. Müstəhəbdir. Ümumiyyətlə, Quranda ayə var ki, məscidə getdiyiniz zaman ziynətlərinizdən istifadə edir. Xüsusilə əgər bu bayram namazıdırsa, deməli, biraz da daha artır diqqət yetirməliyik. İnşallah, ümidvaram Allah Taala hər birimizə bu bayram abu həvasını, əhval ruhiyyəsini qarşıdan gələn bayramda qismət etsin. Bugün Ramazan ayının 30-cu günü ibadətləriniz, itaatləriniz qəbul olsun. لقد كان لكم في رسول الله أسوة حسنة Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve sallallahu ala Muhammedin ve alihi tahirin. Siz əzizlərin xidmətindəyik. Əmir el-Möminin əleyhissalamın Nəhzul Bəlağəsinin məhzərindəyik peyğəmbəri tanımaq üçün. Bu məsələ mühimdir əzizlər ki, bilək bizim peyğəmbər nə şəraitdə məbus oldu. Əmir el-Möminin əleyhissalam Nəhcül Bəlağədə çoxlu xutbələrdə və namələrdə bu məsələyə işarə eləyibdir ki, o şərait zamanı bəsət nəcür şərait idi. Mərdum nəcür mərdum idilər. Nəcür fikr eləyirdilər, nəcür əməl eləyirdilər. Neçə millət idilər. Bunlara işarə eləyibdir. Biri əvvəlimci xutbədir. 62-ci namədə Əmir el-Möminin bu məsələni müfəssəl buyurubdur. 89-cu xutbədə də bu məsələyə müfəssəl həzrət işarə eləyib və ayrı yerlərdə də işarə eləyibdir. Hələ biz bəzi cümlələrin bu neçə dəqiqədə əvvəlimci xutbədən ərz eləyirik ki, həzrət buyurur ki, Əmir el-Möminin əleyhissalam buyurur, Allah bizim Peyğəmbəri məbus elədim. Hansı zaman? O zaman ki, əhlul ərz yəvmə izin millalun mutəfərriqə. O zamanı ki, mərdum millətəy mutəfərriq idilər. Təfriqə varlar idi. Bir-biri ilə dərgir idilər. Cəngidə və döyüşdə idilər. İttihad yoxlar idi. Və əhvəin müntəşirə. Hər kəsin bir həva və həvəsi var idi. Hər kəsin özünə görə bir dəm-ü dəstgahı var idi. Və tərəqə mütəşəttitə, yollar müxtəlif və mütəşəttit idi. Biri butpərəst idi, biri Həzrəti İsanı görürdüm, məsələn, Nəsara, Məsihlər, Həzrəti İsanı Allah bilirdilər. Yahudlar bu cür Allah yolundan çıxmışdılar, Məsihlər bu cür Allah yolundan çıxmışdılar, biri də müşrik olmuşdular, buta təzim eləyirdilər, secdə eləyirdilər və butları gətirib Məkkədə qərar vermişdilər və onlara təzim eləyirdilər və ibadət eləyirdilər.
ve bir iddia Allah'ı yaddan çıkartmışlar kullen beyne müşebbihin li halqih müşebbihin lillahi bi halqih. Bazı insanlar Allah'ı halqa teşbih edirdiler ve müvahhid derdiler, bilmirdiler ki Allah olmaz halqa şebih olsun. O mulhidin fi esma'ih, o müşirin ila gayri. Bazılar aslan Allah'a sarı bakmırdılar, Allah'a sarı gitmirdiler ve ilhad ve şirk varlar idi. Ve fehedâhum bihi min az-zelâle. Allah peygamberin vasıtasıyla bu zelaletlerden insanları o şeraitte hidayet eledi. Ve engazahum bi mekânihi min el-cehâle. Ve onları cehaletten necat verdi. Sümme ihtâre subhânehu li Muhammedin sallallahu aleyhi ve sellem liqâ'e. Ondan Allah peygamberi istedi ki bu dünyadan aparsın. Ve raziye lehu ma indeh ve ekremehu endar dünya ve regbe bihi en meqamil belva fe qabazahu ileyhi kerimen. Ondan vakit Allah peygamberi kerametle dünyadan apardı ve halafa fikum ma halafat el enbiya. Ama peygamber apardı. Aya peygamberin yerinde bir kesi karar verdi ki merdum dubara o şirk ve butperestlere gayetmiyorlar ve dubara Allah'ı teşbih edemiyorlar, dubara zelalete düşmüyorlar, cehalete düşmüyorlar. Eğer karar olaydı biz cehalet zamanında peygamber o azametle mebus ola ve gele merdumu hidayet eliye, onları cehaletten, zelaletten, butperestlikten, şirkten necat vere. Ondan arz olsun ki birden dünyadan gide, 23 yıldan sonra dünyadan gide, onu hiç kesi de öz yerinde koymuyor. Allah buyurur, Emir el-Mu'minin aleyhisselam buyurur ki, وَخَلَّفَ ف۪يكُمْ مَا خَلَّفَتِ الْاَنْبِيَا اَلَيْكْ O biri peygamberler dünyadan giden de öz yerlerinde vesi ve imam ve halife karar verirdiler. Bizim peygamber de o işi gördü. Ne bana koydu öz yerinde? Kur'an ve Ahl-i Beyt aleyhisselam. Hadis-i Sagaleyn'de buyurur ki neçe yerde barha peygamber bunu buyurup hatta o lahze ahiri ki ahirin hutbe ki peygamber iradeledi orada da bu hadisi sagaleyni buyurup buyurur Bismillahirrahmanirrahim enni tarikum fikum sagaleyn kitaballah ve itreti ahli beyti ma interaktum ma intemassektum behemalen tezillu abada. Kur'an ve itret ahli beyt aleyhisselam iki gavher gırambahadı ki ben öz yerimde karar veririm. Herkes bunlara temessük elese ebeden gumrah olmaz ve zelalete ve cehalete düşmez. Allah'tan isteyelim ki bizi öz yolunda ehl-i beytin dalıca paydar eliye. Esselamu aleyküm ve rahmetullah ve berekat. Qad aflaha men tezekka ve zekeresme rabbihi fesella. Allah Teala Kur'an-ı Kerim'de buyurur, xoşbəxt oldu onlar ki, özlerini düzeltdiler, islah ettiler, nəfslərini paçlaşdırdılar və Allah'ı yada salıb namaz qıldılar. Bu ayet geniş bir ayədir və içərisində mütləq şəkildə çox məqamlara toxunulub, insanın özünü təmizləməsinə, paçlaşdırmasına və paçlaşdıqdan sonra Allah'ı yad edərək namaz qılması. Amma bəzi hədislərimizə görə ki, Əhl-i Beyt əleyhissalamdan əlimizə yetişib, qəd əfləhə mən təzəqqadan məqsəd, həqiqətən xoşbəxtdir o kəsi ki, zəkat fitrəsini çıxartdı və zəkərəsmə Rəbbihi fəsəlla və sonra Allahı ilə, Allahını yada salaraq bayram namazına durdu, bayram namazına hazırlaşdı. İnşallah ümidvaram bu gözəl bayram ki, biz bugün 30-cu günü oruç tutduqdan sonra bayrama doğru gedəcək. Əhval ruhiyyəmiz yüksək olsun. Şad olaq, sevincimiz artıq olsun. İndidən proqramlarımızda olsun qohumlarımızı gedib görmək, qonşularımızla bayramlaşmaq, ən azından zəngləşmək, ən azından, əgər imkan varsa, mütləq bir-birimizin evinə gedək, bayramlaşaq, xəbər verək, bir-birimizin evinə gedək. Əgər imkanımız varsa, kiçik də olsa hədiyyə, olmasa elə bizim o təbəssümümüzün, üzümüzün gülərliyi böyük bir hədiyyədir. İstər qonağı qəbul etdiyimiz zaman, qonağı yoda saldığımız zaman. Bir iş görək ki, insanlar bu bayramın böyük bir bayram olduğunu hiss etsinlər.
dini bayram, xüsusilə bu böyüklüyünə Ramazan bayramı başqa bayramlardan geri qalmasın. Və bu bizim dini vəzifəmizdir, bu bizim bir ilahi vəzifəmizdir. Bu Ramazan bayramının gözəlliyini insanlara çatdırmış olaq və bir mənada şərəf bayramıdır. Biz Ramazan bayramının namazında oxuyuruq ki, Allah Teala bunu şərəf qərar verdi Peyğəmbər və onun ailəsi üçün. Əslində bu bir şərəfdir bütün müsəlmanlar üçün. Bu Ramazan bayramı Allah Teala'nın insanlara lütfüdür ki, bir ay oruç tutduqdan sonra artıq onlara izin verilib, fitir bayramı, yəni iftar etmək olar, sübdə yemək olar, mənası o olur. Necə də gözəldir ki, doğrudan da qədrini bilmiş olaq, qiymətini bilmiş olaq, analarımızı, atalarımızı gedək görək, əgər dünyadan gedənimiz varsa qəbir üstünə gedib ziyarət edək, onlar üçün dualar oxuyaq, bağışlanmaq istəyək onlar üçün. Ailəmizə gül aparaq, çiçək aparaq, ətirlər aparaq, hədiyyələr aparaq, özümüzü hazırlayaq bayram əhval-ruhiyyəsini yüksəltmək üçün. Uşaqlarımızı, övladlarımızı götürək parklara, bulvarlara, gəzməklərə, gəzinti yerlərinə. Lazım deyil mütləq artıq xərclər olsun. İnsan eləyə bilər o az xərclə də ailəsini şad saxlasın, sevincli saxlasın. İnşallah bu 30-cu günü ki, gözəl şəkildə Ramazanımızı qurtaracaq sağlıqla, salamatlıqla, Allahın lütfi ilə bayramımızda çox gözəl olacaq. Mən buna bir daha təkid edirəm, çünki Ramazan bayramı hədislərimizə görə İslam dinində olan iki bayramdan biridir. Ki, biri Qurban bayramıdır, ən böyük bayramlardan olan Qurban bayramı və digəri Ramazan bayramıdır. Əlbəttə, bəzi hədislərimizə görə Qədirxum bayramı, Qurban bayramı və Fitr bayramı üç bayram kimi müsəlman aləminin ən böyük bayramı olaraq qeyd olunub. Bəzi rəvayətlərimizdə iki bayram, Qurban bayramı və Fitr bayramı hər halda Fitr bayramı o bayramlardandır ki, İslam Peyğəmbəri bu bayrama önəm verib. Əhl-i Beyt əleyhissalam Fitr bayramını çox yüksək səviyyədə keçirdiblər. Müsəlmanların təbrik etmələri bir-birlərini, mübarək olsun demələrini, güləri üzlə bir-birlərini qarşılamalarını davamlı olaraq həvəsləndiriblər ki, bu işlər olsun və mən ümidvaram, əminəm ki, bu bayramda da bu əhval-ruhiyyə yüksək olacaq. Xüsusilə vəhdətimizi, birliyimizi qoruyaq. Məxsusən şeytanın su istifadə etdiyi zamandır və şeytan xislətli insanların. Ramazan necə oldu? Bir gün o tərəf, bir gün bu tərəf, filan ölkə açdı, bayram etdi, siz niyə açmırsınız? Fərqi yoxdur. Kim açır, kim açmır? Hər kəs öz vəzifəsini əməl eləyəcək. Hər kəs öz dini, şəri vəzifəsini əməl eləyəcək. Hər kəs öz şəri vəzifəsi nədir? Biri ayı görübsə açacaq, biri misal üçün müəyyən bir müstəridə təqlid edirsə, o icazə veribsə açacaq, onlar başqa bir mövzularda. Amma hər halda bu ayın hörmətini qoruyub saxlayaq, bayramın hörmətini qoruyub saxlayaq. Bir olacaq, qardaş kimi olacaq, bir-birimizdə qarşılıqlı hörmət edəcək, bir-birimizin baxışına, bir-birimizin düşüncəsinə, bir-birimizin həyat tərzinə, bir-birimizin dini vəzifəmizi inandığımız şəkildə əməl etməyə hörmət edəcək. İnşallah, ümidvaram bu Ramazan bayramında birlik məsələsinə də, vəhdət məsələsinə də, qardaşlıq məsələsinə də çox önəm vermiş olaq ki, çox zəruri məsələlərdəndir, vacib məsələlərdəndir. Amma bir məsələni də burada mən qeyd etmək istəyirəm ki, bu mübarək Ramazan ayının bayramını təbrik edəndə xahiş edirəm, hamını təbrik edin. Sosial şəbəkələrdə bəzən mən görəndə ki, yazırlar, bu bayram yalnız oruç tutanların bayramıdır, oruç tutmayanlar sizə nə olub, siz nəyə düşmüşsələrə bu sözləri deməyək. Bayram hamının bayramıdır, oruç tutmayan ola bilər müəyyən problemi olub, ola bilər hər səbəbdən tutmayıb, amma bayram onun da bayramıdır. Bu Allahın lütfüdür, şübhəsiz oruç tutanlar üçün bu xüsusi bayramdır. Onlar təntənə ilə qeyd edəcək ki, şərəflə orucluğu yola veriblər, amma hamının bayramıdır. Necə günəş hamı üçün çıxır, ay hamı üçün çıxır, ulduzlar hamı üçün doğur.
Bu bayram da hamı üçündür. Bu bayramda hamını təbrik etməyi unutmayaq. Biraz egoistlikləri kənara qoyaq, biraz inatkarlıqları kənara qoyaq. İnsanlarla daha səmimi, daha lütfkar, daha mehriban, daha ürək dolu məhəbbətlə rəftarlarda yarar var. Əməlimizin də ucalmasına kömək olar. Oruç tutduq, bəli, böyük iş gördük bir mənada. Amma hər halda qürurlanmayaq ki, biz tutduq, bax, başqalar tutmadı, biz üstünük. Bu şeytani vəsvəsələrdir ki, Allaha pəna aparırıq şeytani vəsvəsələrdən. Allah üzün bağışla bizim günahlarımızı bu mübarək Ramazan ayına xatir ki, sonuncu günündə qərar tapdıq. Və bu günlərdə mən istəyirəm təşəkkürlərimi bildirəm, minnətdarlığımı bildirəm. Öncəliklə siz əziz tamaşaçılarımıza, izləyicilərimizə ki, bizi doğrudan tək qoymadınız, bizimlə oldunuz, bizi izlədiniz, bizə göndərdiniz gözəl cavablarınızı hər günün sualı üçün. Və enerji verdiniz bizə, müsbət enerji, pozitiv enerji verdiniz bizə. Şərait oldu ki, biz də sizlər üçün bu mübarək Ramazan ayında qulluğunuzda olaq, sizlər üçün söhbətlərimiz olsun. Əlhəmdülillah, 7-8 ildir ki, bu Ramazan ayının proqramı davam etməkdədir və biz də sizin qulluğunuzdayıq və bunu özüm üçün böyük bir ilahi neyməti bilirəm, ilahi lütfü bilirəm ki, bu 7-8 ili səhər TV kanalı vasitəsilə Ramazan aylarında sizinlə olmuşuq. Başqa aylarda da oluruq, amma Ramazan ayı hər zaman fərqli olub, hər zaman özəl proqramlar olub bu ayda. Sizlər də bizi hər zaman bu ayda izləməklə, gözəl cümlələrinizlə həvəsləndirmişsiniz. Allah Taala hər birinizdən razı olsun inşallah. Davamlı olaraq bizə göndərirdiniz yazılar və biz də onları oxuyurduq. Bu gün də bir neçəsi də oxuyacaqam. İnşallah ümidvaram bu bayramı daha gözəl əhval ruhiyyə ilə keçirdək. Əzizlərimizdən yazıblar, bayram günündə yoxsullara ehsan verək ki, onları sevindirək, həm özümüz sevinəcək, həm də yoxsul qardaşlarımız
bayram günündə mütləq yoxsulları, kasıbları yaddan çıxartmayaq. Hüseyn Möhlət oğlu, qardaşımız Hüseyn Möhlət oğlu bunu yazmış. Salam, düzdür mübarək Ramazan ayı bitdiyi üçün bizlərdə üzgünlük yaranır. Amma bu üzgünlük bizim bayramda sevinməyimizin qarşısını almamalıdır. Şükür etməliyik ki, bu Ramazanı da Allah bizə qismət etdi. Həm də olsun onun ucalığına, böyüklüyünə Əlövsəd qardaşımız, Əlövsəd İsmailov Reis rayonundan. Bəzi dostlar hər gün bizə gözəl sözlər göndərmişdilər. Salam əleykum qardaş, 11 ayın sultanı Ramazan başa çatır. Bütün müsəlmanları bayram münasibəti ilə təbrik edirəm. Vəhdətə xatir bayramı gözəl keçirək. Bu vəhdət məsələsinə də əzizimiz toxunmuş. Ruhun qidası namazdır. Bayramda əgər əhval ruhiyyəmizin yüksək olmağı üçün gözəl namaz, gözəl səcdə, gözəl tövbə, gözəl dua insan əhvalında, ruhiyyəsində yüksəldər və gözəl eləyər inşallah. Bu gözəl əməlləri yerinə yetirək. Vətən oğlu, qarşıdan gələn bayramınız mübarək. Gözəl bir ay keçirdik sizinlə. Müsbət enerji bəxş etdiniz bizə. Allah qismət eləyəydi. Azərbaycan tele məkanında da hər gün sizi eşidəydik. Hacı Rüfət Bakıdan qardaşımız. Çox təşəkkür edirəm. Yenə də oxuyacağım. Siz cavablarınızı göndərməyə davam edin. Burada mən tək olmadım. Səhnə arxasında əzizlərimiz çox-çox yar oldular, kömək oldular. Biz bu proqramı sizə təqdim edək. Mən də görsənsəm, ən azı 20-dən çox qumun özündə biz dostlarla əməkdaşlıq edərək sizlərin qulluğunuzda olduq. Tehranda da əzizlərimiz vardırlar və Tehrandakı əzizlərimiz də bizə bu şəraiti yaratdılar ki, biz bu qum vasitəsilə antena vasitəsilə Tehran və canlı olaraq sizin qulluğunuzda olaq. Hər halda dostlarımız doğrudan da çox zəhmət çəkdilər. Onları siz görmədiniz, amma onların zəhmətini davamlı olaraq ixlasla, o pak niyyətləri ilə, pak ürəkləri ilə doğrudan da çox əziyyət çəkdilər ki, biz bu proqramı sizə yetirmiş olaq. Mən bu səbəbdən özümə borc bildim ki, bugünkü proqramda onlara təşəkkürümü bildirəm və hal-hazırda bir səhnə arxası hazırlarım. Onu görək, söhbətimizə davam edərik. Ramazan mizban əhl-i şuur, Ramazan fırsatı mübarək, Ramazan iqtidar sultan-ı nur, tu nəyin qalibi pur az muhani, tu nəyin pab u dəst u çəşm u tani, بگوشا فرد موج گله نو که ببینی همیز پنج زنی مستی تو سند ملک لاله‌زار بهش همه مزد گشاد دستی تو به در خانه یگانه بیا به دریگی بکن بهانه بیا تو نداری که گم شده ای به خدای و به گرد خانه بیا شکرلر olsun ki əzizlərimizlə eləyə bildik bu ay sizin qulluğunuzda olaq. Doğrudan da çox bizə nuş oldu, çox gözəl oldu bu proqram. Çox fərqli bir proqram oldu, səmimi şəkildə eləyə bildik.
qulluğunuzda olaq əzizlərin vasitəsilə. Kameraman qardaşlarımızdan əzizimiz Hüseyn Zarian, gözəl kameraman qardaşlarımızdan, eyni zamanda Cənab Hürri Əsğəri qardaşımız, həm kameraman, həm işıq sisteminə baxan əziz qardaşımız. Ağa, qardaşımız Muhammed Həsən Rağış, yenə kameraman qardaşlarımızdandır. Əzizlərimizdən Ay Fazil Hayri, səhnə ləvazimatı və ha bilə Murtəza Qəmxar qardaşımız yenə də bizim səhnə ləvazimatına baxan əziz qardaşlarımızdan idi. Prodüserimiz, əzizimiz Rıza Fəhimi qardaşımız doğrudan da çox zəhməti oldu, həmkarlıqları oldu, əməkdaşlığı oldu. Rejissorlarımızdan qardaşımız Vəhid Dərəxşişvər, eyni zamanda Əli Kərimi, əzizimiz, Hüseyn Cavan qardaşımız davamlı olaraq bizim o səs rejissorumuz bizə kömək oldu ki, biz bu proqramı sizə çatdırmış olaq. Şəhbaziyan qardaşımız kompüter üzərində zəhmətləri oldu. Bu qumda olan əziz qardaşlarımızdır. Həsən Şahbaziyan, Həsən Məşədi Həsən Məşədi Şah, Məşədi qardaşımız. Bəli, Məşədi Həsən. Dostlar kömək etsinlər, mən gərək onların haqqını ödəyəm. Mühəndis Məşədi qardaşımız da ki, çox zəhmət çəkdi. İnşallah ümidvaram dostların Cavan Məcidi qardaşımızın da adını dedim. Səs rejissorumuz Tehranda qardaşımız Kazimi qardaşımız davamlı olaraq bizim zəhmətimizi çəkdilər. Hər halda Allah hamısının köməyi olsun, hamısının əcrini versin. Bavi qardaşımız xüsusilə, Bavi qardaşımız yaddan çıxmasın, bütün o zəhmətlərin əsasını boynuna götürmüşdür ki, mən də ki, hər gün sizinlə birlikdə idim. Əsas zəhmət arxada çəkilirdi, biz özümüzü göstərə, burada proqram vasitəsilə göstərirdik. Ay Qələndəri qardaşımız yenə də rabitə yaradırdı müxtəlif vasitələrlə proqramın getməsi üçün. Vallahi çox da əzizlər ki, səhnə arxasında zəhmət çəkirlər, mən onların adlarını göndərirəm. Ayı Hacağay Qəsir ki, bizim İslami Əsil studiyasının rəisidir, müdiridir. Bütün dostlar, Həmlədar qardaşımız, Mali proqramı, Maliyyə Naziri. Mən bu qədər dostlar doğrudan da çox zəhmət çəkdilər. Mən sadəcə olaraq bir qisminin adlarını çəkdim. Amma göndərilən yazılardan oxumuş olaq sizlər üçün əzizlərimiz. Salam əleykum. Allah bu ayda çəkdiyiniz zəhmətlərinizi qəbul etsin, Tofiq qardaş. Allah sizdən razı olsun. Bu cür cəmiyyətin də iştirak etdiyi proqram həqiqətən də bizlərə zövq verdi. Bu Ramazan ayından sonra da bu cür proqramlar sizdən gözləyirik. Allah sizin və bütün müsəlmanların axirətini xeyirli etsin. Məşədi Hüseyn qardaşımız Bakı. Bəli. Nuridə xanım Lənkərandan yazmış, salam, İmam Əleyhisselam buyurub, həqiqətən də bu bayram Allah oruz namazını qəbul edən üçün bayramdır. Allaha itaətsizlik etməyimiz hər bir gün, itaət etmədiyimiz hər bir gün bayramdır və uzun cümlələr, gözəl cümlələr həmişə Nuridə xanım Lənkərandan göndərib, Aydan xanım Lənkərandan hər zaman gözəl cümlələr göndərib, Şəbnəm xanım göndərib, Nilufər xanım göndərib. Onlar ki, mənim zihnimdə qalmışdı xanımlardan, qardaşlarımızdan da, əziz qardaşlarımızdan da bir çoxları ki, indi mən onların bəzilərinin adlarını deyəcəm, davamlı olaraq bizə göndərirdilər gözəl cümlələrini. Yenə də Şəbnəm xanım yazmış. Əbəlfəz nökəri Rauf Həzin qardaşımız yazmış. Zəhra nökəri bizə tez-tez yazırdılar. Fatimə Zəhra məscidindən bizə tez-tez göndərirdilər gözəl cümlələr. Mingəçevir məscidindən Cavid qardaşımız, Cəllabad məscidindən, Bilasvar məscidindən, Masallı məscidindən, Gəncədən, Bakıdan, Nardarandan xüsusilə Ruhullah qardaşımız Nardarandan o ki yadımdadır əzizlərimizdən. Digər əzizlərimiz davamlı olaraq göndərirdilər. Bu gün bayram günüdür. Mən sadəcə eləyə bilirəm təbriklər deyəm əzizlərimizin təbriklərini. İnşallah gələn Ramazan ağamızın zuhurunu istəyənlər var. Allah gələn Ramazanacan ağamızın zuhurunu tələsdirsin inşallah. Tofiq qardaş, Allah sizdən razı olsun. Ramazan ayı boyunca ki xidmət elədin. Kərbəlayı Pərviz qardaşımız
Allah sizden de razı olsun. Necə də doğrudan gözəl günlər keçirtdik sizinlə. Salam, çox istərdik sizi TV Azərbaycan göstərsin. İnşallah biz bir-birimizə qovuşarıq. İnşallah, inşallah biz də elə tez-tez Azərbaycana gəlirik, gedirik. Vətənimizdir, yurdumuzdur, ana torpağımızdır, ölkəmizdir. Yadımda olmuşkən, hörmətli ustad Hüccətülislam Vəl-Müslimin Hacı Ağa Əli Əhmədpur bir ay boyu münacat larıyla, gözəl münacatlarıyla, o duyğulu münacatlarıyla bizə, tamaşaçımıza xüsusi zövq verdi. Proqramın əvvəlində Hacı Adil Mövlayı Nəhcülbəlağadan gözəl söhbətlər etdi. Yenə də Nəhcülbəlağadan söhbətə davam edir Hüseyn Seyfullahi ağa. Allah onlardan da razı olsun ki, bu Ramazan ayı onlardan da feyz apardıq. Pərdiz qardaşımız Sumqayıtdan, Hacı bütün zəhmətinizə görə çox sağ olun yazmış. Allah sizin də əcrinizi versin inşallah. Bu etdiyiniz xeyirli veriliş üçün inşallah axirətdə 14 məsumla məşhur olasınız. Siz bu gözəl cümlələrlə həm bizi utandırırsınız, həm də sevindirirsiniz ki, qiymət vermişsiniz, bizə baxmışsınız. Talih Hüseynov qardaşımız kasıb ailələrə kömək edərək bayramı iki qat xoş və gözəl edək deyə yazmış. Hədiyə xanım, Hədiyə Seydova yazmış ki, necə gözəl bayram keçirdək ki, bu qədər müsəlmanlar problem içərisindədirlər. Hər halda biz bu bayramda onları da dua etməyi yaddan çıxartmayaq, bütün dünya müsəlmanlarını dua edəcək. Zaur Kazımov qardaşımız, sevək, sevilək, yardımlaşaq, paylaşaq. Natavan Seyid Hüseyn yenə də gözəl cümlələr yazmış. İnsan bir-birinə yardım edəndə, hədiyyə verəndə şadlanır. Hər iki tərəf bayramda küsürləri barışdırmaq, kasıblarla əl tutmaq. İnşallah bu məsələyə də diqqət edək. Qaydandan sonra azanı eşidirik. Baş vaxtıyla yenə də oxumağa davam edəcək. Allah bir daha oruc namazlarınızı, o gözəl əməllərinizi qəbul etsin. Ya Rabbana, ya Rabbana, ya Rabbana. اغفر لنا وارحمنا يا ربنا ربنا يا ربنا يا ربنا يا ربنا الله أكبر الله أكبر الله أكبر الله أشهد أن لا إله إلا الله أشهد أن لا أشهد أن محمدا رسول الله أشهد أن محمدا أشهد أن علي ولي الله أشهد أن الله
بسم الله الرحمن الرحيم اللهم اجعل صيامي فيه بالشكر والقبول على ما ترضاه ويرضاه الرسول محكمة فروعه بالأصول بحق سيدنا محمد وآله الطاهرين والحمد لله رب العالمين Velhamdülillah Rabbil alemin. Doğrudan da bütün həmdlər, bütün təriflər, bütün gözəlliklər o uca yaradana məxsusdur. Allaha məxsusdur. İnşallah ümid varam Allahın o gözəl sifətlərini özümüzdə yaratmış olaq. Hədisdə var təxəlləqü bi əxlaqillah. Özünüzü ilahi sifətləri ilə gözəlləşdirin. Allah necə bağışlayandır, Allah necə rəhmedəndir, necə səbirlidir, necə əfvedəndir. O xüsusiyyətlərdən də özünüzdə
yaratmış oluz. Əzlərimizin davamlı olaraq bizə yazdıqlarına görə təşəkkür edirik. Talih Hüseynov qardaşımız davamlı yazırdı, Hədiyə Seyidova, Zaur Kazımov qardaşımız davamlı yazır, Natavan Seyid Hüseyin, bunlar davamlı yazanlardandırlar. Yusif Cabbarov, Afraz İbayev, Zeynəb binti Əli yazmış, stresi unudaq, optimist olaq, yəni müsbət olaq. Heç nəyi vecimizə almayaq və gözəl əhval ruhiyyədə olaq. Əlbəttə, heç nəyi də vecə almaq o cür də olmur, insan bu qədər problemlər işte dünyada olur. Amma bayram əhval ruhiyyəsini təbii ki, yüksək tutmalıyıq inşallah. Hüseyn Kərbəlayı davamlı olaraq bizə bütün günlərdə gözəl cavablar yazmış. Zeynəb binti Əli yenə də oxuduq. Hüseyn Möhlət oğlunu programın əvvəlində oxuduq. Əzizlərimiz bizə yazmaqda davam edirlər. Salam, çox sağ olun ki, bu bir ayı bizim marifləndirməyə həsr etdiniz. Nardaranlan Ağa Səlim qardaşımız davamlı olaraq yazırdı bizlər üçün. Bu bir ay Nardaran Rəhimə xanım Hüseyniyyəsində əziyyətimizi çəkən dəyərli ruhanimiz Hacı Nuhbalaya öz təşəkkürümüzü bildiririk. Çox gözəl bizdən də buradan salamlar Nuhbala qardaşımıza. Fatimə Zəhra məscidindən Kərbəlayı Zülfüqar yazmış ki, bu gözəl bu bir ayda baxıblar, zövq alıblar. Biz təşəkkür edirik, amma istəyirəm, bunları ona görə oxuyuram ki, mən də sizdən həmdəməm. Mən də sizə qarşı o sevgim var sizin yazınızı oxumaqla. Yalnız məqsədimiz odur. Yəni, bütün yazıları da oxuyuruq, heç bir şeydən də keçmirik. Bir ay səni sevə-sevə dinlədik. Allah səndən razı olsun. Rüfət qardaşımız yazmış. Allah sizdən razı olsun ki, bu bir ayı bizə dözmüşsünüz, baxmışsınız. Bu bizim üçün böyük sevincdir. Məzlumları müdafiə etməyə Allah bizə tövfiq verirsə, onda bayramı da yaxşı keçirərik. Əzizlərimizdən biri yazmışdır. Bayram o zaman olaşdır. Məzlumları müdafiə edək. İnşallah Allah bizə o gücü, o qüdrəti, o imanı versin. Qardaşım, bu verilişi hər sübh namaz vaxtı davam etdirsə, çox sevinərdik. Pərviz qardaşımız yazmış. Əslində bizim məqsədlərimizdə var ki, inşallah bu proqramı Ramazandan sonra, bir neçə müddət sonra başqa bir şəkildə, başqa bir versiyonda sizlərlə olaq, sizin suallarınıza imkan daxilində cavab vermiş olaq, sizin o gözəl cümlələrinizi burada paylaşaq və eləyə bilək başqa proqramda sizinlə olaq. Amma bu WhatsApp nömrəsini saxlayın, düzdür, bu mənim nömrəm deyil, bu Səhər TV-nin qumdakı şöbəsinə aiddir. Amma hər halda bu nömrəyə bəzən təkliflərinizi, sözlərinizi, tənqidlərinizi, etirazınızı, sualınızı dini mövzuda, sadəcə dini, maarif, ictimai, psixoloji mövzularda, sadəcə bu mövzularda göndərin. Çünki bizim proqramın sadəcə məxsus söhbəti din çərçivəsində, ilahiyyat çərçivəsində, mənəviyyət, ictimai, sosiologiya, psixologiya bu sahələrə aiddir. Digər suallarınızı başqa telefona göndərə bilərsiniz, telefon nömrəsinə. Bakıdan Hacı Eldəniz qardaşımız, Əssalamu əleykum və rəhmətullah, bütün İslam ümmətini, başda İmam Zaman ağanın Ramazan bayramını təbrik edirəm. Allah hamının öz namazlarını və dualarını qəbul etsin, deyə yazmış Hacı Eldəniz qardaşımız davamlı olaraq bizə yazırdı. Hacı, sizə təşəkkür etməyə özümüzə borc bildik. Allah sizdən razı olsun ki, bir ay ərzində bizlərə mənəvi feyz verdiniz. Ailəliklə minnətdarlıq edirik. Çox sağ olun. Qızım Aydan da bu verilişdən çox şey öyrəndi. Gənclərin bu verilişə marağı məni daha çox sevindirir. Allah sizi və cəmi möminləri bizlərə çox görməsin. Allah sizdən razı olsun bu gözəl cümlənizə görə. Doğrudan məni hər zaman sevindirən şəxsən cümlələrdən biri ailəliklə sizi izləyirik cümləsidir. Bu sözü mənə xüsusilə Facebookda əzizlərimiz çox yazdılar və belə də gördükləri zaman çox deyilər və buna mən çox sevinirəm bu cümləyə ki, bizi öz ailənizdən biri olaraq görürsünüz, öz qardaşınız olaraq görürsünüz. İnşallah biz də sizin o baxışınıza hörmətlə və sədaqətlə
qalarıq inşallah. Salam qardaşım Hacı Tofiq, sizə və kollektivinizə öz təşəkkürümü bildirirəm. Ruhullah Nardarani davamlı bizə əzizimiz yazır. Hacı Tofiq, Allah bütün Əhl-i Beyt aşiqlərinin bu ayda tutduğu oruc qıldığı namazları qəbul etsin. Qəbul buyursun inşallah Hacı. Bayaq siz danışanda az qalam, ağlayam, ayrılmaq baxımından adam bu aydan ayrılmaq istəmir. Sizdən də ayrılmaq da bizi çövrəldir. Ailə üzvlərimizdən sizlərə də çoxlu salamlar var. Hörmətlə Elnur Gilari qardaşımız. Elnur Gilari qardaşımız da davamlı bizə yazırdı. Biz də buradan sizə, ailənizə xoşbəxtlik arzulayırıq. Bütün ailələrə xoşbəxtlik arzulayırıq. Bir fasiləyə çıxırıq, yenə də qayıdıb oxuyacaq. Amma istəyirəm, əgər icazə versinlərsə, vaxtımızın az olduğunu görürəm, qoy oxuyum, fasilə də istəmir. Nail Lənkərandan yazmış. Salam, bugün bayram axşamdır, yoxsa bayram günüdür? Bugün Ramazan ayının 30-cu günüdür, qardaşım. Bugün Nail qardaşım Ramazan 30-cu günüdür. Bu günü tutduqdan sonra inşallah bayram olacaq. Gəncədən Kərbəlayı Bətul yazmış. Bu bir ay sizdə olduq, gözəl keçdi. Çox təşəkkür edəm gözəl cümlələrə görə. Lalə xanım təşəkkür etmiş, haqqınızı halal edin deyə yazmış. Allah sizdən də razı olsun. Və digər əzizlərimiz düzdür sizdən ayrılmaq istəmirik deyə bəzi əzizlərimiz yazmış. Masazır qəsəbəsindən Kirman Muradov qardaşımız yazmış. Hər halda biz də sizdən ayrılmaq istəmirik, amma ayrılıq günü çatdı bu proqram üçün. Başqa proqramlarda biz sizin də həmişə varıq. İnşallah Allah Taala dualarınızı, ibadətlərinizi qəbul etsin. Bayram əhval-ruhiyyənizi güclü edin. Bu 30-cu gün Ramazan ayını tutun, sonra bayramı qəşən keçirdin. Qohum, əqrəbə, dost, tanış ilə. Allah ibadət itaatlərinizi qəbul etsin. Biz sizi çox-çox istəyirik. Hər zaman var olun. Allah amanında qalın.